Səşirəm, hamısını səşirəm. Sədri Vüsal qardaşımızdır. Nazi qardaşlarımızı hamısına fəxt edirik. Biz də bunları sizlərə təqdim edirik. Çox sağ olun. Mən də şad oldum qardaş. Şad oldum bu günləri. Səllabadımızda Siyərək Festivalı keçirdik. Respublikanın hər tərəfindən qonaqlarımız gəlir. Biz də yığışmışıq. Uşaqlarla bir yerə gəlmişik bu festivalda iştirak eləməyə. Allah cəmi Azərbaycanımızı salamat eləsin. Allah qazilərimizin canı salamat eləsin. Allah şəhidlərimizə də rəhmət eləsin. Amin, amin. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Bəyəndirəm videonu. Amin, qaqa.